hansı mikrofon sinəvə düşür, səsvə düşür, oxu, qardaş. Ziyavuş Quluzadə, Sabir Əliyevin sevimli tələbəsi. Görək, səsdən biləcəyəm ki, onun tələbəsi. Heç nə demə, heç nə, heç nə demə, oxu. Axırda. Qarşımda durmusan, çirbələnimlə qarşımda durmusan, oğlum sənə qurban ay zar köyləy, oğlum sənə heydan ay zar köyləy. Mələysə çıxmısan cənnət varlar, mələysə çıxmısan cənnət varlar, heç kəs olmaz sənə ay zar köyləy, oğlum sənə qurban ay zar köyləy. Let's
sarsın kız. Gitme bayan sadım var, sana da bağışır kız. Benim sende gözüm var, saçlar sarsın kız. Gitme bayan sadım var, sana da bağışır kız. Benim sende gözüm var. Halal olsun. Teşekkür ederim. Bravo, bravo, bravo. Halal olsun, halal. Hiç ne deyim, danışma. Besilirdi. Ruhu şad olsun Sabir Bey. Allah rahmet eylesin. Çok güzel oxudu ağa. Çok, çok, çok. Çok geçenk. Bravo. Öyle bir, öyle bir kardeş agresif okuyordu, öyle bir. Yo, yo, yo. Öyle bir. O sesin, o... Ahengi var ha. Zaur, inan Allah'a biz tez-tez düşürük el şenliklerine. Aferin, heç nə deyim. Allah'a and olsun. Tərifləmin, heç nə deyim. Zaur dedi və salam. Zaur. Gözəl idi.